Ağdaş Regional Mədəniyyət İdarəsi Uca rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 22 saylı filial Qaracalı Kənd Kitabxanasının filial müdiri İsayevə Qızılgül. Mən bugün sizlərə onlayn vasitəsi ilə Beynəlxalq Sülh Günü haqqında danışacağım. BMT bu günü 1981-ci ildə təsis edib. İlk sülh günü də 1981-ci ilin sentyabrında qeyd olunub. O vaxtdan sülh günü sentyabr ayının hər 3-cü çərşənbə axşamı qeyd edilirdi. Lakin 2001-2002-ci ildə BMT-nin sülh günü üçün 21 sentyabr gününü müəyyənləşdirib və bu tarixi Ümumdünya Atəşkəs günü elan edib. Sülh bizim missiyamızdır, gündəlik axtarışlarımızın mövzusudur. Sülh mövzusu bugün 1 milyondan çox qaçqın və məcburi köçkünü olan Azərbaycan üçün də xüsusi əhəmiyyət kəsb edir. Təəssüf ki, ən sülhsevər xalqlardan biri olan dünyanın ən tolerant ölkəsinin vətəndaşları Ermənistanın ölkəmizə təcavüzü nəticəsində öz vətənlərindən didərginə dönüblər. Uzun illər ərzində qurduqları ev eşiklərindən, torpaqları sərvətlərindən məhrum olublar. Bu illərdə Azərbaycan həmişə münaqişənin sülh yolu ilə arada qaldırılması istiqamətində mühüm addımlar atıb. Görkəmli devlet xadimi ümumilli lider Heydər Əliyevin Azərbaycanda ikinci dəfə hakimiyyətə qayıdandan sonra hər şeydən əvvəl böyük müdriklik və uzaqgörənliklə qan tökülməsinin qarşısını alıb. 1994-cü ilin mayında atəşkəs haqqında müqavilə imzalanıb. Müharibəni dayandırmaqla ölkədə sabitliyə nail olub. Bu, həm də dövlətimizin sülh arzusunun ifadəsi idi. Ermənistan isə BMT Təhlükəsizlik Şurasının münaqişəsinin tezliklə sülh yolu ilə həlli işğal olunmuş ərazilərin azad edilməsi, qaçqın və məcburi köçkünlərin doğma yurtlarına qaytarılması haqqında 1993-cü ildə qəbul edilən 822, 853, 874, 884 sayılı qətnamələrin heç birinə əməl etmir və atəşkəsin pozulması hallar tez-tez qeydə alınırdı. Bugün qüdrətli və güclü orduya malik Azərbaycan və onun prezidenti Ali Başkomandan İlham Əliyev xalqın sülh arzusunu ifadə edərək, münaqişəni sülh yolu ilə qan tökülmədən beynəlxalq hüquq çərçivəsində həlli istiqamətində əməli işlər görür. Sülhün qorunması, insanların əmin avanlıqla yaşaması, amansız müharibələrin hər cür zorakılığın dayandırılması arzusu tarix boyu bəşəriyyəti düşünür.